İngilis dili öyrənərkən hər bir tələbənin keçməli olduğu 3 mərhələ var. Bu mərhələdən birincisi 0-6 ayı əhatə edir və mərhələnin adı tanışlıq mərhələsidir. Bu mərhələdə siz bol-bol dinləmə eləməlisiniz. Bu mərhələdə əslində sizin ingilis dilinə qulağınız sadəcə öyrəşməyə başlayacaq. Danışıq adına çox da böyük gözləntilər qoymamalısınız. İkinci mərhələ isə 6 aydan 14 aya qədər olan müddətə aiddir. Bu mərhələnin adı adaptasiya mərhələsidir. Burada artıq sizin ingilis dilində duyum qabiliyyətiniz çox da irəli getmiş olur. Yəni, siz ingilis dilinə qulaq asanda artıq yorulmursunuz, beyninizdə tərcümə etmirsiniz. Danışığa gəldikdə isə sadə cümlələr olmaq şərti ilə rahatlıqla ünsiyyət qurmuş olacaqsınız. Və nəhayət, üçüncü mərhələ yoldaşlar, 14 aydan sonsuzluq işarəsi qoya bilərik. Yəni, ömrümüzün sonuna qədər davam edəcək bir mərhələdir. Bu mərhələdə isə artıq dinləmə ilə bağlı sizin praktikə heç bir problemimiz qalmayacaq. Danışarkən isə nəinki sadə cümlələrdən, həmçində mürəkkəb cümlələrdən istifadə etmiş olacaqsınız. Bu 3 mərhələni unutmayın, çünki sizə qısa müddətdə vəd verən dil mərkəzləri əslində bu mərhələləri görməzdən gəlirlər və nəticə itibarilə sonda oxuyub tərcümədən başqa əlinizdə bir şey qalmır.